CBC FM dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Azərbaycan Silahlı Qüvvələrinin əsgəri Mahir Qadiroğlu Quliyev 2016-cı ilin aprel ayında Azərbaycan-Ermənistan təməz xəttində baş verən atışma zamanı qəhrəmancasına şəhid olub. Aprelin 9-u isə Mahir Quliyev Bakı şəhərində 3-cü Fəxri Xiyabanda son mənzilə yola salınıb. Mahir Quliyev ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə Prezident İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ilə təltif edilib. Bugün studiyamızın qonağı qəhrəman şəhidimizin valideyni Qadir Quliyevlə söhbət edəcəyik. Qadir müəllim, sizi studiyamızda salamlayırıq. Sağ olun, minnətdaram sizin dəvətinizə görə. Mən Quliyev Qadir, aprel şəhidi Mahir Quliyevin atasıyam. Mahir 1993-cü ilin dekabrın 20-lində Bakı şəhərində anadan olmuşdur. O, demək, orta məktəbi 2000-ci ildə orta məktəbə getmişdir və o 2011-ci ildə orta məktəbə məzun olmuşdur. Ondan sonra isə o sənədlərini Azərbaycan Texniki Universitetinə təqdim etmişdir və ora qəbul olmuşdur, ödənişli qəbul olunmuşdur. Mahir orada oxuduqdan sonra 2015-ci ildə hərbi xidmətə çağırılmışdır və iyunun 15-də o hərbi xidmətə yollandı. Orada demək 40 gün hərbi təlimi keçdikdən sonra, and içmədən sonra Mahiri Tərtərdə ensarbi hərbi hissəyə göndərdilər. 2016-cı ilin aprel ayının 1-dən 2-sinə keçən gecə mənfur düşmənlərimizin torpaqlarımızın basqını zamanı demək bizim əsgərlərimiz Mahir, o cümlədən Mahir də öz qəhrəmanlığını orada göstərmişdir. Demək Mahir iki hərbi, yaralı hərbi yoldaşlarını təxliyə etmişdir və düşmənin bir zirehli tankını məhv eləmişdir. Özü yaralı olaraq neytral zonada qalmışdır və neytral zonada şəhid olmuşdur. Mahiri demək ayın 8-i neytral zonadan çıxardıb bizə təhvil verdilər. Biz Mahiri ayın 9-u 3-cü Fəxri Xiyabanda dəfin elədik. Qadir müəllim, Mahirin döyüşdə göstərdiyi qəhrəmanlıq, onun əsgər yoldaşlarından bununla bağlı nələr eşitmisiniz? Biz demək, Mahir elə olanda biz hərbi komissarlığa getdik. Orada Mahir haqqında soruşanda dedi ki, o hərbi sizə hərbi komissarlığın rəhbəri bizə dedi ki, Mahir demək qəhrəmanlıq göstərərək düşmənin zirehli tankını məhv eləmiş, əsgər yoldaşlarına kömək eləmiş, yaralı əsgərləri təxliyəsində köməklik göstərmişdir və qəhrəmancasına şəhid olmuşdur. Biz bu cavabı hərbi komissarlıqdan aldıq. Qaldı ki, onun döyüş yoldaşlarına Mahir haqqında çox, həmişə çox yüksək belə sözlər danışırdılar ki, Mahir belə qəhrəman oğlan idi, vətənpərvər, nətər deyərlər, çox belə dəyərli bir əsgər idi. Onu komandirlər də təsdiq edir. Orada bizə o Mahir haqqında məktub da göndərdilər bizə ki, belə sağ olsun belə valideynlər ki, belə bir vətəndaş böyüdüb xalqa xidmət etməkdən ötəri. Qadir müəllim, 44 günlük vətən müharibəsindən sonra torpaqlarımızın azad olunması sizdə hansı hisslər yaratdı? 44 günlük vətən müharibəsində biz doğrudan da onların qanı yerdə qalmadı. Bizim əsgərlərimiz hamısı bir qəhrəmandılar onların. Onlar çox Erməniyə dağ çəkdilər də. Erməniyə o hansı ki, erməni ki bizi o Xocalı hadisələri idi. Bütün o 1-ci Qarabağ müharibəsindəki hansı ki o şəhidlərimiz var idi. Onların hamısının qanını aldılar 44 gün müharibə ərəfəsində. Mən fəxr eləyirəm bu şəhidlərimizdən. Bu şəhidləri heç biri bir-birindən seçmək olmaz. Hamısı biri, hərəsi bir qəhrəmandılar olur. Qadir müəllim, sonda isə şəhid ailələrinə nə demək istərdiniz? Şəhid ailələrinə onu demək istəyirəm. Səbirli olsunlar.
bizim evlatlarımız vətən yolunda gedib da, vətən yolunda. Ona görə də fəxr eləsinlər, öz evlatları ilə fəxr eləsinlər. Mən doğrudan da fəxr eləmişim, mənim hər kimin bir evladım olubdur. Vətəninə, xalqına, millətinə dəyərli bir vətəndaş olub. Mən fəxr eləyirəm, qürur duyuram oğlumla. Eləcə də bütün şəhid ailələrinə yüzüm tutub deyirəm ki, qürurlu olun. Həmişə dik gəzin. Ona görə sizin evlatlarınız hamısı qəhrəmandırlar. Hamısı bir qəhrəmandır. Bu qədər. Qadir müəllim, sizə təşəkkür edirəm ki, vətənin ərazi bütövlüyü uğrunda canını düşünmədən fəda edən belə bir evlat böyütdüyünüzə görə bir daha təşəkkür edirəm. Çox sağ olun. Mən də minnətdarlıq eləyirəm. Çox sağ olun bu dəvətə görə. Mən CBC radio kanalına öz minnətdarlığımı bildirirəm. Sağ olun, var olun. Həmişə belə şəhid ailələrini dəvət eləyin. Onların dərdləri ilə bölüşün, paylaşın. Sağ olun, çox sağ olun. Minnətdarım, rəhbərliyə də çox öz dərin təşəkkürümü bildirirəm. Sağ olun, var olun. Təşəkkürlər bir daha. Əziz dinləyicilər, studiyamızın qonağı qəhrəman şəhidimiz Mahir Quliyevin valideyni Qadir Quliyevlə söhbət etdik. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın.